kiçik quş. Dünyada ən kiçik quş arı quşudur. Arı quşunun elə növləri var ki, onun boyu çeçələ barmağımız qədərdir. Arı quşu hərdən artıq sürətlə qanad çırpa bilir. O qədər sürətlidir ki, qanad çırpdığı hiss olunmur. Dəqiqələrlə uçmadan havada dayana bilir. Arxası və böyrü üstə uzanaraq uça bilir. Qanadlarını irəli və geri çırpa bilir. Arı quşu çiçəklərdə olan şirələ qidalanır. Uzun və nazik dimdiyini çiçəyin içinə salıb qidasını əldə edir. Onun dimdiyi əsl bu iş üçün yaradılmışdır.